sizdən başlayıraq İlhamə xanım. Yox, mən heç vaxt at oynatmamışam. Yox, demirəm siz oynadırsınız. Deyirəm həyatda kim at oynadır. Elə at oynadanlar var. Öz sahəmə istinadən danışmaq istərdim. İncəsənət sahəsində. Söz olsun mən özüm ixtisasça dram kino aktrisəsiyəm. Eldar Quliyevin tələbəsi olmuşam və sairə və ilaxır. İndi hal-hazırda seriallara dəvət eləyirlər. 2010-ci ildə düzdür baş roldə çəkildim Babayevlər serialında. Bəzən gedirəm görürəm ki elə insanlar həqiqətən də bu sahəyə yat İncə Sanat Universitetində belə bir fakültə var da, Dram Kino Aktyorluğu fakültəsi. Yəni belə bir fakültədə aktyor yetişdirilir. Ələ faydası sıdadsız olur. Hə, indi istedadlısı da olur, istedadlısı da olur. Axır bu insanlar oxuyurlar, səhnə hərəkəti nədir, vokal nədir, ümumiyyətlə bizim körkəmli sənətkarlarımızdan dərs aldılar. Elə bir də görürsən qızlar, oğlanlar deyirəm siz haradan oxumusuz? Mənim üçün maraq. Ay, yo biz oxumamışıq, rejissor bizi xoşladı, bəyəndi. Oxumaq lazım deyir ki. Deyirəm amma 21-ci əsrdə necə yanı? Mən oxumadan, əynən